Paris 2024 yay Paralimpiya oyunlarında iştirak edən Azərbaycan nümayəndə heyəti Fəxri Xiyaban və Şəhidlər Xiyabanını ziyarət etdi. Milli Paralimpiya Komitəsinin, Gənclər və İdman Nazirliyinin rəsmiləri, eləcə də oyunların qızıl, gümüş və bürünc mükafatçıları olan idmançılar əvvəlcə Fəxri Xiyabana gələrək, ümumili lider Heydər Əliyevin xatirəsini dərin ehtiramla yad edib, məzarı önünə gül və əkilil qoydular. Ardınca heyət Şəhidlər Xiyabanını ziyarət etdi. Belə deyim ki, ən çox sevdiyim ki, özümə verdiyim olan sözü tutdum. Mən bəlli olan səbəblərdən ötürü əsgərliyə getməmişdim. Vətən olan borcum məndə bir az sıxıntı yaradırdı. Allah çox şükür ki, vətən olan borcumu ödəyə bildim. Oğlanlarımızın qarşısına elə çıxa bildim. Ümumilikdə çox sevinirəm ki, öz vətənimi, Azərbaycan xalqını bu cürə təmsil etdim. Bu günləri də gəldik, öz istəyimiz idi ziyarət etmək, şəhidlərimizi heç vaxt unutmaq olmaz. Biz onların sayəsində bu torpaqlarda gəzirik və çox sevinirik ki, layiqincə öz vətənimizə qayıtdıq. Cənab Prezidentimiz sağ olsun, məni şöhrət ordeninə layiq görüb. Bu mənim üçün, necə deyim, çempionluqlardan daha-daha önəmli, daha böyük bir sevincdir. Çox sağ olsun, minnətdaram, çox sevincliyəm. Bütün media nümayəndələri, hər birinizə təşəkkür edirəm. Bu ümumi yolda bizim motivasiyamızı artırmaq üçün əlimizdən gələni etmişsiniz. Hər birinizə çox-çox təşəkkür edirəm. İkinci Paralimpiya oyunlarım idi. Bu dəfə Paralimpiya çempionu ola bildim. Bildiyiniz kimi, cənab prezident İlham Əliyev vətənə xidmətə görə birinci dərəcə ordenlə təqdim etdi. Bu da əlbəttə çox qürur verici və sevincli hissdir. Onun idmana və Paralimpiyaya diqqətinə görə təşəkkür edirəm istəyirəm. Qeyd edək ki, Paris 2024 yay Paralimpiya oyunlarında 7 idman növü üzrə 18 idmançı ilə təmsil olunan Azərbaycan 4 qızıl, 2 gümüş və 5 bürünc olmaqla ümumilikdə 11 medal qazanıb. Ölkəmiz medal sıralamasında 169 ölkə arasında 28-ci yeri tutub.